Salam millət, necəsiz? Biz vaxtında deyəndə ki, bu ölkəni ermənilər idarə edir, yezdi kürtlər idarə edir, deyirdiniz yox. Ermənilər Bakıda toy edir. Biz deyəndə ki, o bəylər Eyübov var ya, o bəylər Eyübov, yezdi kürtdə, erməni qanı olan bəylər Eyübov. PKK'ya burada bizim silahlarımızı göndərir. Azərsunun bütün yeyinti, qıda məhsullarını hamısını göndərir PKK dağlarına, kürtləri, erməniləri yedizdirir, deyirdiniz yox. Aha, buyurun, Azərbaycanda erməni mahsı. İzleyin, görün, ay millət. Baxın. Baxın. Bax bu kürt yezi kürt mahnısı gördünüz? Bunu PKK'nın PKK'çılar bax bu mahnını. YPG'çiler de bax oxuyur oynuyor. Baxın ay millet. Yürü kürtçe oxuyur görsünüz. PKK yezli kürtler. Baxın ay millet, baxın, baxın. Gördünüz kürtçe, Azərbaycanda deyil bu toy. Şemmamme, şemmamme. Ha, ne deyilsin Azərbaycan? Biz deyəndə ki, tezliklə Azərbaycanda o Azərbaycan bayrağının yerine ora Kürdistan bayrağı, Yezdi Kürt bayrağı, YPK'nın, PKK'nın bayrağını asacaklar. Onda gəlib deyilsiniz ki, bu bloggerler düz deyilmiş. Nəyə gözürsünüz ay millət, hə? Nəyə gözürsünüz? Bugün ölkəni bəylər Eyübov kimi yezli kürtlər idarə edir. Düşmənlərimiz idarə edir. Nəyə gözürsünüz ay millət? Ermənilər bax Bakımızda gəlib Bakıda toy edirlər ay millət. Bəylər Eyübovdur bax, öz yezli kürt erməni qohumlarını yığıb başına toy edir. Niyə buna bir şey deyə bilmir ya? Bütün bütün müxalifət qarşıq hamının başını Ramiz Mehdiyevlə, Siyavuş Novruzovdan qatıblar. Ay millət, ölkə əldən gedirik. Tezliklə Bakının mərkəzində Azərbaycan bayrağının yerinə Yezli kürt, PKK, YPK bayrağına sıçaklar. Onu da görüm ne deyirsiniz. Yat, yat millet, yat Azərbaycan, yatın. Yuxu şirmi olmasın heç.